Ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu ordu quruculuğu tədbirləri Ali Baş Komandan Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Bugün milli ordumuz müstəqil Azərbaycan dövlətinin ən böyük dayağı, xalqımızın təhlükəsizliyinin və ölkəmizin ərazi bütövlüyünün qarantıdır. Prezident İlham Əliyevin əzmi və siyasi iradəsi ilə dövlətimiz daha da güclənib və bu iqtisadi qüdrət güclü ordu yaratmağa, onu ən müasir silahlarla təchiz etməyə imkan verib. Bugün Azərbaycan milli ordusu dünyanın ən güclü 50 ordusu sırasındadır. Azərbaycan ordusu Cənubi Qafqazın ən güclü ordusudur. Cənab Prezidentin qayğısı ilə ordumuzda bugün ən yüksək keyfiyyət göstəricisinə nail olunub. Naxçıvan Muxtar Respublikasının müdafiəsinin etibarlı təşkili ölkəmizdə həyata keçirilən ordu quruculuğu tədbirlərinin əsas istiqamətlərindəndir. Muxtar Respublikada əlaqə düyüm qoşun ordunun yaradılması, onun müasir silah, döyüş texnikası, aviasiya, hava hücumundan müdafiə qurğuları ilə təchiz olunması bu sahədə görülən işlərin tərkib hissəsidir. Bugün əlaqə düyüm qoşun ordu istənilən döyüş tapşırıqlarını yerinə yetirməyə qadirdir. Son 25 il ərzində Muxtar Respublika ərazisində 214 hərbi obyekt istifadəyə verilib. Bugün də yeni obyektlərin, hərbi hospitalın, yeni hərbi hissələrin, təlim mərkəzlərinin inşası həyata keçirilir. Ən ucqar dağlıq ərazilərdəki postlarda belə şərait yüksək səviyyədədir. Şəraitin, qidalanmanın yüksək səviyyədə olması xidmətin təşkilinə müsbət təsir edən amillərdən biridir. Son illər görülən işlərin, atılan məqsədyönlü addımların nəticəsidir ki, Əlahiddə Ümqoşun Ordu 2017-2018-ci illərdə döyüş və ictimai-siyasi hazırlıqda əldə olunmuş nailiyyətlərə görə Azərbaycan Respublikası Silahlı Qüvvələri üzrə birinci yerə layiq görülüb. 2017-ci il oktyabrın 18-də Muxtar Respublikada ilk milli hərbi hissənin yaradılmasının 25-ci il dönümü münasibəti ilə keçirilən möhtəşəm hərbi parad, ordumuzun Naxçıvanda yerləşən hissələrinin gücünü bütün dünyaya nümayiş etdirdi. 2018-ci ilin may ayında Əlahiddin Qoşun Ordunun 26 il işğal altında olan Şərur rayonunun Günnüt kəndini və 11 min hektar ərazini azad edərək mühüm strateji üstünlüklərə yiyələnməsi isə bu gücün praktik nəticəsini ortaya qoyub. Ötən ilin iyun ayında isə Əlahiddə Ümqoşun Ordunun və Naxçıvan Muxtar Respublikasının güc strukturlarının, eləcə də Türkiyə Respublikası Silahlı Qüvvələri bölmələrinin birgə döyüş atışlı Sarsılmaz Qardaşlıq 2019 taktiki təliminin nəticələri onu göstərdi ki, Naxçıvan ordusu istənilən təhdidə layiqli cavab verməyə, istənilən tapşırığı yerinə yetirməyə tam hazırdır. Türkiyə və Azərbaycan Silahlı Qüvvələri rəhbərlərinin iştirak etdiyi 5000 nəfərədək şəxsi heyətin 200-dən artıq tank və digər zirehli texnika, 180-ə yaxın müxtəlif çaplı raket və artilleriya qurğusu, yaylım ateşli reaktiv sistemləri və mina atan, 21 təyyarə, helikopter, pilotsuz uçuş aparatı və silahlanmaya yeni daxil edilmiş müxtəlif növ müasir silah və texnikaların cəlb olunduğu bu möhtəşəm təlim düşmənlərimizə əsl gözdağı oldu. Bugün gücünə arxalandığımız ordumuz dəfələrlə düşmənə layiqli cavab verərək təxribatlarının qarşısını alıb. İyulun 12-sindən günorta saatlarından Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində şiddətli döyüşlər gedir. Döyüşlər zamanı bölmələrimizin cavab tədbirləri nəticəsində böyük itkilər verən düşmən geri çəkilməyə məcbur edilib. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır. Xain ermənilər mülki əhalini atəşə tutmaqla, evlərini dağıtmaqla bir daha məkirli davranış nümayiş etdirdilər. Mövqelərimizi və yaşayış məntəqələrimizi atəşə tutan düşmən bölmələrinin atəş nöqtələri, idarəetmə və dayaq məntəqələri və digər hərbi obyektləri, canlı qüvvələri bölmələrimizin dəqiq zərbələri nəticəsində məhv edilib. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikasının sərhədyanı bölgələrində də düşmənin aktivləşməsi və ara-sıra atəşkəs rejiminin pozulması halları müşahidə olunur. Belə ki, düşmən bölmələri iyulun 14-ü saat 22:15-dən saat 23:55-ədək və 15-i saat 01:20-dən başlayaraq səhər saatlarına dək müxtəlif iri çaplı silahlardan istifadə etməklə Şərur, Babək və Ordubad rayonları istiqamətində atəşkəs rejimini pozub. Düşmən cavab atəşi ilə susdurulub. Ermənistan silahlı qüvvələrinin bölmələrini Naxçıvan istiqamətində atəşləri dayandırmasına vadar etmək və cəza tədbirləri məqsədilə komanda müşahidə məntəqəsinə hərəkət edən hərbi nəqliyyat vasitəsi bölmələrimizin sərrast atışı ilə məhv edilib. Hətta erməni hərbiçiləri qorxuya düşərək cəbhədən qaçaraq canlarını qurtarmağa çalışırlar. Ermənistan polisi isə fərariləri saxlayaraq həbs edib. Bu, bir daha göstərir ki, cılız Ermənistan heç bir sahədə, hələ də hərbi sahədə və döyüşdə Azərbaycanla rəqib ola bilməz. Təəssüf ki, döyüşlər itkisiz olmur. Gedən şiddətli döyüşlər zamanı ordumuzun yüksək rütbəli zabitləri və əskərləri şəhid olublar. Bugün ordumuzun döyüş və vətənpərvərlik ruhu, təmas xəttində düşmənin təxribat xarakterli hərəkətlərinə vaxtında layiqli cavab verməsi hər birimizdə qürur hissi doğurur. Ölkəmizdə dövlət-xalq ordu birliyinin möhkəmliyi belə deməyə əsas verir ki, Azərbaycan əsgərinin xalqımıza qələbə sevincini yaşadacağı, üç rəngli bayrağımızın işğal altında qalan torpaqlarımızda da dalğalanacağı gün yaxındadır. Azərbaycan əsgərinin dediyi kimi, qanım üç rəngli bayraqda var olsun, vətənim Azərbaycan sağ olsun.
Allah şəhidlərimizə rəhmət eləsin. Turab Hacızadə, Yaqub İsayev, Murad Əliyev, Xəbərlər.